Prezident İlham Əliyev oktyabr 14-də Abşeran rayonunun Bakı-Şamaxı-Yevraq-Pirə-Küçkül avtomobil yolunun təyinatlılığı ilə bağlı tədbirlər haqqında sərəncam imzalayib. Sərəncamda deyilir ki, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndin rəhbər tutaraq qərar alıram. Bakı-Şamaxı yeyləq pirəküşkül avtomobil yolunun tikintisi məqsədi ilə Azərbaycan Respublikasının 2021-ci dövlət büdcəsində dövlət əsası vəsait qoyuluşu üçün nəzərdə tutulan vəsait böljüsünün 1114-cü yarımbəndində göstərilmiş məbləğin 3 milyon 300 min manatı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə ayrılsın. Azərbaycan Respublikasının Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin etsin. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. 2003-cü il oktyobrun 1-də ulu öndər Heydər Əliyev Azərbaycan xalqına müraciət edərək öz namizədliyini siyasi varisi İlham Əliyevin xeyrinə geri götürdüyünü bildirdi. Üzümü sizə həmvətənlərimə tutaraq qarşıdan gələn prezident seçkilərində prezidentliyə namizəd Mənim siyasi varisim, Yeni Azərbaycan Partiyası sədrinin birinci müavini İlham Əliyevi dəstəkləməyə çağırıram. O, yüksək intellektli, fraqmatik düşüncəli, müasir dünya siyasətini və iqtisadiyatını gözəl bilən, enerjili və təşəbbüskar bir şəxsiyyətdir. Sizə əmin edirəm ki, həm İlham Əliyev, həm də Yeni Azərbaycan Partiyası bundan sonra da xalqımızın ən layiqli övladlarını öz ətrafında sıx birləşdirərək Azərbaycan dövlətinin inkişafı və xalqımızın firavanlığı yolunda Çox işlər görəcəklər. İnanıram ki, mənim axıra çatdıra bilmədim, tələyüklü məsələləri, planları, işləri sizin köməyiniz və dəstəyinizlə İlham Əliyev başa çatdıra biləcək. Mən ona özüm qədər inanıram və gələcəyinə böyük ümid bəsləyirəm. Ümummilli liderin həmin dövrdə qəbul etdiyi qərar, onun ə, özünün siyasi varisini müəyyənləşdirməsi məsələsində də nə qədər uzaq görən olduğunu bir daha testi belədir 2003-cü ildən başlayaraq Azərbaycan da və çox miqyaslı bir ə, proses ə, inkişaf etməyə başladığı məqamımız təvdiəyə jalahiyələrin həyata keçirilməsi sürətləndirildi. E, eyni zamanda ölkəyə gələn gəlirlərin ölkənin inkişafı istiqamətində xərclənməsi, olduqunculuğu prosesinin ə, gücləndirilməsi sürətləndirilməsi, həmçinin Azərbaycan beynəlxalq miqyasda nüfuzunun artırılması istiqamətində ciddi bir proses təkid etdi. Bu, Azərbaycan özünün müttəfiqlərinin sayını artırdı, həmçinin beynəlxalq təşkilatlarda mövqelərini möhkəmləndirdi. 2003-cü ilin 15 oktyabr tarixində keçilmiş seçkilərdə səsizlərin 76%-dən çoxu İlham Əliyevə səs verdi. Bununla da xalq öz səsini ulu öndər Heydər Əliyev siyasətinin davam etdirilməsinə və ölkədə sabitliyin qorunmasına vermişdi. Yerli də Azərbaycan xalqı İlham Əliyevə prezident seçməklə öncə Heydər Əliyevin siyasi kursuna səs verdi. Bu siyasi kursa sadiqliyini nümayiş etdirən xalqımız ümummilli liderə sevgisini və inamını bir daha sübut etdi. Azərbaycan Respublikası prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına amal edəcəyəm. Dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma, xalqa məğəttlə xidmət edəcəyəmə and içirəm. Azərbaycan sülhün, həmin amanlığın, tərəqqinin, inkişafın, quruculuğun və sabitliyin tərəfində olduğunu nümayiş etdirdi. Ölkədə bu siyasətə alternativin olmadığını göstərdi. Möhtərəm prezidentimiz İlham Əliyevin 2003-cü ildə Prezident seçilməsi Cənubi Qafqazda yeni geosiyasi münasibətlərin yaranmasının əsasını qoydu və bu həqiqətən də özünü sonrakı proseslərdə və sonrakı fəaliyyətində də özünü göstərdi. İlk növbədə o Azərbaycanı düzgün iqtisadiyyatdan idarə etmək və mükəmməl ə, diplomatik sahədə, eyni zamanda mükəmməl xarici siyasət konsepsiyası yarıtmaqla özünü sübut etdi. Ayər ümumi liderim Seydar ilə 90-cı illərdən Axvana gələrkən Burda Naxtəşəni işğaldan xilas etmək üçün Qars müqaviləsini e, Türkiyənin siyasi gündəminə çıxarmaqla böyük bir fəaliyyətin əsasını qoydusa, möhtərəm prezidentimiz İlham Əliyev Şuşa bəyanatnaməsi ilə e, böyük Türkiyə ilə yaratdığı ittifaqla yeni bir dövrənin əsasını qoydu. Prezident İlham Əliyev xalqa verdiyi vədləri bütünlüklə yerinə yetirdi. Azərbaycanın prezident kimi rəhbərlik etdiyi 18 ildə ölkəmizin bütün sahələrdə sürətli inkişafa nail olunub. İnsanların rifahı daha da yaxşılaşdı. Azərbaycanın siyasi, iqtisadi imkanları genişləndirildi. Ölkəmizin beynəlxalq arenadakı mövqeləri möhkəmləndirildi və 30 il ərzində pozulmuş ərazi bütövlüyümüz bərpa edildi. Bu gün Regionalda reallaşdırılan bütün peynal xalq iri miqyaslı layihələr Azərbaycanın ictiraki və milli maraqlarının nəzərə alınması ilə həyata keçirilir. Bu günün kontekstindən yanaşanda həmin dövrdən başlayaraq həyata keçirilən bütün tədbirlərin ali məqsədinin məhz Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsinə xidmət etdiyini görə bilərik. Amma bu proses o qədər dəqiqliklə və incəliklə həyata keçirildiyi üçün bunu kanlardan hər hansı bir formada müəyyənləşdirmək və ə, qarşıda qoyulan strateji hədəflərə nə zaman çatacağımız barədə konkret fikr söyləmək fəal qaydədə çətin və mürəkkəbdir. Əliyev çox gedişli mürəkkəb kombinasiyalarla Azərbaycan xalqının, Azərbaycan dövlətinin yeni bir mərhələdə inkişafını təmin edərək ölkənin ərazi bütövlüyünün dəmin olması istiqamətində tarixi bir Qələbə tarixi bir zəfər aldı. Dərslində məhz bu gün müstəvisindən yanaşanda, nəz Azərbaycan torpaqlarının işğal zonağa dedilməsi kontekstindən yanaşanda, bu müddət ərzində nə qədər böyük bir məsafə qət edildiyinin və əslində qısa bir zaman kəsilində böyük bir məsələlərin aşıldığının söyləyə bilərəm. Mövcud tarixi siyasi Coğrafi şəraitdən, siyasi sistemin xüsusiyyətindən aslı olmayaraq, liderlik fenomenin milli dövlətin formalaşmasında və inkişafında həldici rola malikdir. Lider həmçinin mənəvi birliyi təmin edir. Cəmiyyətdə müəyyən əhval-ruhiyyəni, ideya və dəyərlər sisteminin formalaşmasına təsir göstərən mühüm qüvvədir. Məhz bu keyfiyyətlərin sayəsində ölkəmizdə siyasi sabitlik təmin olunmuş və gələcək inkişaf üçün zəmin yaradılmışdır. Fəkil Şikərləmli Elçin Əsəd, Yenilik gündəlikliki paylaşımı üçün. 14-cü Asiya və Sakit Okean hövzəsi ölkələri ekran mükafatları namizədləri elan olundu. 25 ölkədən 38 filmin nominant olduğu mükafatların qalibləri Noyabrın 14-də Avstraliyada keçiriləcək tədbirdə açıqlanacaq. Cəfər Zəbarlı ad Azərbaycan film kinostudiyasından bildirilib ki, İlqar Nəzəfə Suğra və Oğulları filmi ən yaxşı ssenari nominasiyasına namizətdir. Suğra və Oğulları filmi Busan Beynəlxalq Film Festivalında artıq ilk sıxışını Elədir. E, film artıq Busan Beynəlxalq Film Festivalında e, müsabiqə bölməsindədir və indi ikinci e, əlamətlər hadisə filmin Sura Bağları filminin 14-cü Asiya e, Akademiyasında ən yaxşı ssenari üzrə namizəd tovurulmasıdır. E, filmin 3 ssenar məlifi var. Hollandiyadan Rolf Aminov, Azərbaycandan Asif Rüstəmov və mən nəzərinizə çatdırım ki, Asiya Kino Akademiyası 14-cü ildir keçilir və dünyada 3 kino akademiyadan biri sayılır. Amerika Kino Akademiyası, Avropa və Apsa deyilən Asiya, Sakit Okean hövzəsi ölkələrinin kino akademiyası. Nominantlar arasında dünyaca çox məşhur kino adamları var. Onlardan biri 2 dəfə Oskar laureatı Rejissor Əskər Fərxadidir. Noyabrda qalıblar elan olunacaq. Hər halda ümidli olmaq lazımdır və Azərbaycan kinosunun adına çox böyük uğurdur. Filmin çəkilişləri 2019-cu ilin noyabr-dekabr aylarında Daşkəsən rayonunun Suqovşan kəndində aparılıb. Bu təfilm Bakı Media Mərkəzi, Arizona Production və Salar filminin birgə istehsalı olan Zuğra və oğulları bədii filmi hazırda A qətqoriyalı Busan Beynəlxalq Film Festivalının müsahibə bölməsində iştirak edir. Alma bağlarında məhsul yığımı başlayar başlamaz hava şəraitinin əlverişsiz olması fermerlərin işini ləngidib. Bağlardan məhsulunu vaxtında yığa bilməyən fermerlər çətinliklərlə üzləşiblər. Qubalı fermer Şirin İlyasov deyir ki, erkən yağan yağışlar bağlardan fəsadsız ötüşməyib. Hava şəraitinin qeyri-sabit keçməsi sayıçlar və fermerlərin meyvə bağlarında meyvələrin yığılmasını 10 gün gecikdirib. O da hava şəraitinin qeyri-sabit keçməsi həmin meyvələrdə çatın əmələ gəlməsi və tökülməsi oldu. Bu buda bu fermer və sahiblərə demək olar ki, böyük bir ziyan deməkdir. Hal-hazırda bağlarda məhsul yığımına demək olar ki, 1-20 gün vaxt alıb. 20 günə məhsul yığılıb çıxarılacaq. Havaların geri sabit keçməsi alma bağlarında fermerlərin işini ləngitsə də hal-hazırda məhsul yığımı davam edir. Məhsul yığımı bitdikdən sonra isə ağaclara aqrotexniki xidmətlər göstəriləcək. Quba Bitki Mühafizəsi və Fumikasiyası Zərərsizləşdirmə Mərkəzinin rəhbəri Kamran Məhərrəmov məhsul yığımından sonra bağlarda fermerlərin görməli olduqları işlərdən bağlara düzgün qulluq qaydalarından danışaraq bildirdi ki, alma bağlarında bir çox xəstəliklər mövcud olsa da havaların soyuması ilə bu xəstəliklər nisbi sukunət dövrünü keçirir meyvə dərimindən sonra gələn ediyim məhsulu üçün, yəni bu məhsulu ağacların gələndə məhsula hazırlanmasının təməllə qoyulur. Bu vacib şərtlərdən biridir. Bizim meyvə bağlarımızda bir çox xəstəliklər yayılmışdır ki, xəstəlik törədicilərinin sporları havaları soyunması ilə əlaqədar bir nisbi suqur nọt dördündədir, inkişafdan dayanır meyvə yığımından sonra xəstəliklərə qarşı profilaktik tədbirlərin aparılması vacib şərtlərdir. Törədicə sporları, çanta sporu məbədənəsində yerə tökülmə səhərlər, sonra mağarıda qalan mumyalaşmış meyvələrdə olur ki, bu aqrotexniki tədbirlərdir, mexaniki tədbirlərə başa çatdırıldıqdan sonra profilaktik olaraq 1-3%də Əm istər ki, direktoratlarda disinfeksiya işləri aparılmalı olur. Bitki mühafizəsi və fumigasiya mərkəzinin rəhbərinin sözlərinə görə qeyri-sabit hava şəraiti tək bağçılıqda deyil, əkinçilik sahəsində də çalışan sahibkarlar üçün də çətinliklər yaradıb. Xanım, xatun Cingiz Qədim Akif Şixgərimli yenilik gündəli bilgi paylaşımı üçün Pakistanın paytaxtı İslamabadın ən böyük ticarət mərkəzi olan Centaurus Mall-da ölkə ictimaiyyətini məlumatlandırma məqsədi ilə Azərbaycanın Pakistandakı səfirliyinin tərəfindən 44 günlük vətən müharibəsinə həsr olunan sərgi keçirilib. Sərgidə 30-a yaxın erməni vandalizmindən məruz qalan Azərbaycan torpaqlarının dözülməz vəziyyəti 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistanın Azərbaycana qarşı təcavüzü və mülki əhaliyə qarşı məqsədli raket hücumları nəticəsində Gəncəyə, Bərdəyə tə ətər və digər yaşayış məskənlərimdə həm vətənlərimizin həlak olması, eləcə də mülki infrastrukturlara dəyən zərər barədə məlumat verilir. Hər gün təxminən 35 min adamın gəldiyi bu ticarət mərkəzində quraşdırılan ekranda Ermənistan tərəfindən 30 ilə yaxın Azərbaycan torpaqlarında törədilən dəhşiliklər, işğaz zamanı Azərbaycan məscidlərində malqara saxlanması, prezident İlham Əliyevin işğaldan azad olunan ərazilərə səfərləri, orada Azərbaycan bayrağını qaldırması, televiziyaya verdiyi müsahibələri ha belə anım günü ilə bağlı Pakistan abidəsinin Azərbaycan bayrağı ilə işıqlandırılması nümayiş etdirilib. Azərbaycan folkloru onun tarixi qədər qədimdir. İlç insanın ağlının, şuurunun, ruhunun təkamülü ilə birlikdə Folklor da inkişaf edib, yayılıb və günümüzə qədər gəlib çatıb. Onu əhatə edən aləmə heyratının ifadəsi olan ahlar, ohlar, heyrlər ilk nitq elementləri, folklor nümunələridir. Bu səsləşmələr dağda, daşda, qayalarda əks-səda verdikcə insanlar öz aralarında səs vasitəsilə əlaqə saxlamağa, nitq formalaşdırmağa başlayıb. Daha sonra ilk oyunlar, mərasimlər, rəqsələr meydana gəlib. İlk folklor nümunələri, nağıllar, dastanlar yaranmağa başlayıb. Mədəniyyət, elm şərh edib. Bu günümüzə qədər gəlib çatan folklor nümunələrinin ən qədim növlərindən biri də yanıltmacalardır. Yanıltmacalar əsasən bizimiz kimi şaxtlarımızın netliyinin və təfəkkürün məntiqi düşüncəsinin daha çox inkişaf etdirilməsində böyük rol oynayıırdı və bu məqsədləri daşıyan yanıltmacalar səlis danışmaq, qüsurlu danışığın aradan qaldırılması, uşaqların ə, ə, əqli düşüncələrinin daha yaxşı inkişaf etməsi və dilin dolaşmamasına gətirib çıxartmışdır. Yanıtmacalardakı sözlər fonetik cəhətdən bir-birinə çox oxşadığından bir neçə dəfə aramsız olaraq təkrar etmək və burada ə, tələsik təkrar etmək lazımdır və bu da tələsik təkrar etdiyimiz zaman sözlər çətinləşir, ifadə etmək bir o qədər də asan olmur. Yanıtmacalar günümüzə qədər ictidai təhsildən başlayaraq orta məktəbin yuxarı siniflərində də dərsliklərdə də istifadə olunur. Bunun da istifadə olunması əslində yanatmacaların folklor öyrəyi kimi daha geniş yer tutmaqsında da mühüm rol oynayır. Necə ki Azərbaycan folklorşünaslığı yaşayacaq və Azərbaycan folklorşünaslığı tarixə yol yoldaşı olacaq. Doğrudur, bu yanatmacalar onlarla bərabər tarixi yola çıxacaqlar. Biologiya elmləri doktoru, professor Həbib Zərbəliyev bu qədim folklor nümunəsinin həm nəsim, həm də nəsr şəklində olduğunu bildirir. Yanıtmazlar e, bir seçmə məqsəd üçün istifadə olunur, mənim isə onları deyim. Deməli, birinci dediyimiz kimi düzgün tələffüz və rədişləri aşılır. Sonra bundan başqa e, yanıtmaz həm də çevik reaksiya qabiliyyəti formalaşdırır. Yaltmacılar e, həm monoloq olur, həm də dialoq. E, deməli, yaltmacılarda aliterasiya, yəni sözlərdə eyni samitlərin təkrarı reallaşır. Onlarda əsasən tələffüzü çətinlik törədən səslər aliterasiyanı. Lazım assonans bütünlüydə e, və adaptasiyasında belə bir termin var. Assonanslı, yəni saitlərin təkrarladığı yaltmaqlar var. Məsələn, atım və itiqol. İtiqol atım. Bu şəkildə həm e, çətin e, sözləri tələffüz edə bilər, həm də e, eyni zamanda o saitlərin alliterasiyası da burada e, gözəl çarpar. E, Yaltmaqlardan e, Yəni həm dil dərslərində, həm də loqopediyada geniş istifadə olunur. Yəni uşaqların vəzifələrinin nitkində qüsurlar olur və valideynləri onları artıq loqopediyə yollamaqla da, loqopedlər o ona uyğun, onun nitkindəki qüsura uyğun yazmasız var səslər və bu şəkildə o qüsuru aradan qaldırır. Yaltımaclar əsasən nitki inkişaf etdirmək, dildə olan qüsurları aradan qaldırmaq, səlis danışmaq vərdişləri aşılamaq məqsədi daşıyır sizin dediyiniz kimi baxı yaradlaşdır ki var. Onlar nitqin e, bu və ya digər çatışmazlıqlarını aradan qaldırmaq üçün çox gözəl vasitələrdir, çox gözəl vasitələrdir. Hətta deyək ki, bizim dilimizdə olan bütün samit və saitlərin aydın təqiz olunması üçün. Çünki olur da bəzi tələbələr gəlirlər, görsən, r-ni təmiz tələffüz edə bilmirlər. Bəzi tələbələr ç qamətli təmiz tələbəslərinə salamlar. Bütün vallanın bütün bu saitlərin və samitlərin aydın tələffüz olunması üçün bizim dilimizdə yaltmaşlar mövcuddur. Və ona görə də səhnə danışığı dərslərində yaltmaşlardan istifadə edib danışığın bu və ya digər keyfiyyətlərinin əldə olunması çox mühüm bir bölmədir. Əvvəla E, nəfəsin düzgün nəfəs almaya nail olmada yanıltmaqlardan istifadə olunur. E, bədənin müxtəlif vəziyyətlərində düzgün nəfəs alma elementlərinin əldə olunmasında yanıltmaqlardan istifadə olunur. Daxili və xarici danışıq aparatının sərbəstləşdirilməsində yanıltmaqlardan istifadə olunur. Çünki biri var bizim gördüyümüz danışıqı gözümüzlə görürük. Amma bir də var bizim E, daxilimizdəki danışıq aparatı, səs telləridir, alveollar da, ciyərlər də deyapragmadı. Bütün bunların normal danışığa hazırlanması üçün yan maşnalardan biz istifadə edirik. Sonra bilirsiniz, bizim dilimizin eee iki cür vurğu qanunu var. Biri var heca vurğusu, biri var məntiqi vurğu. Heca vurğusu sözün tərkibində bu və ya digər hecəyə düşür və onunla sözün mənası dəyişir. Ə, və nihayət cümlə vurğusu. Məntiqi fikri çatdırmaq üçün cümlə vurğusu var. Məsələn, belə bir yadı baş var. Deyirsən ki, 42 40 kub 40-ı da qulpu vurucub. Çox maraqlı yadıma çatdı. R sabitinin, Q sabitinin təmir tələbi üçün istifadə olunan yadıma çatdı. 40 kub 40-ı da qulpu 40 kub. Yəni 50 də nə, 60 da yox, 40 kub. 40 kub 40-ı da qulpu 40 kub. Yəni qazan yox, bedirə yox kub. 40 küp, 40-ı da qulpı 40 qırıqçı. Yəni hamısı. 40 küp, 40-ı da qulpı qırıqçı. Yəni qapağı salamaqdı qulpun qırılması. 40 küp, 40-ı yəni, da qulpı 40 qırıqçı. Yəni hər birisində vurğu vurmaq üçün yaltımaş mətnlərindən istifadə oluna bilər. Yaltımaçlarda sözlər elə sıralanır ki, onları sürətlə deyəndə təkçə uşaqlar deyil, böyüklər də çaşır. Burada bir şey istirəm deyə deyəliyəm hökmü deyil ki insan aktyorluq sinfinə gəlib. Hökmü deyil ki insan aparıcılıq peşəsinə gəlib. Adi məsələn körpə uşaqları olan analar həmin yazmaşlardan istifadə edib öz balalarının dilinin açılmasında çox gözəl nəticələr əldə edə bilərlər. Bilirsiniz biz bəzən uşaqları danışmağa başlayanda özümüz səhv danışırıq da oğulları səhv danışmağa öyrədirik. Və müəyyən xırda sadə yağıtmaşlar var ki, e, körpə uşaqları olan analar, xüsusilə bağça müəllimləri bu yağıtmaşlardan istifadə etsələr, bizim gələcək nəslimizdəki insanlar, bizim gələcək nəslimizin danışığı kifayət qədər aydın olar. Özrə mən bir şeyi burada qeyd etməyə özümə borc hesab eləyirəm. Səhfatun yetmir ki kimsa aktiyordu və ya aparıcıdır. Tolum bilir, şu həkimdir. Acaba nə xoş onun ağlına ki, gözəl danışığı olsun, aydın danışığı olsun. Və ya mühəndisdir, və ya riyaziyyatçıdır, və ya bir sistem işçisidir, polis işçisidir, hər biçim. Acaba öz dilində təmiz danışsa, aydın danışsa, bu nəyib pisdir ki? Əksinə, bu onun başucalığıdır, başqalarından daha yaxşı seçilməsidir, çünki insan özünü danışığı ilə ifadə edir. Biz içimizdə olanı o füzuli deyildi. Qəvvas kimi danışığımızla tutardılıq qıntılığı insanlara göstəririk. Əgər o danışığımız rəvan olsa, danışığımız yorucu olmasa, ə, danışığımız monoton olmasa, rahat olsa, yumşaq olsa, danışanların ürəyinə yatsa, könlünə yatsa, bunun nəyi pisdir ki? Bu əksinə insanın ziallıq səbəbiyəsidir. Sarımsaq saxlamasaqsa bir dəm saxlasaq samanı sarmsaqla məsəkdəmə gəlir zamanı sarmsaqlamasaq da gəlirsə samanı niyə sarmsaqla qoyalım o zaman zamanı Yalıtmacıları tez tez və çaşmadan deməyi bacarmaq, yadda saxla bilmək uşaqların nit qabiliyyətinin və zehnninin daha tez inkişaf etməsinə yardım edir. Qədim folklor nümunəsi olan yalıtmacın daşıdığı bu önəmi nəzərə alaraq Qafqaz TV 2019-cu ildə Yalıtmaca savaşı adlı bir verilmiş hazırladı. Və bu verilişə Quba rayonunun məktəblilərinin şagirdlərindən ibarət komandalar dəvət olundu. Yalıtmac yarışmasında məktəb komandaları öz bacarıqlarını sınadılar. Qalib komandalar yarımfinala, daha sonra isə finala vəsi gəldilər. Yarışmaya gələn şagirdlərin yanıltma söz savaşına hazırlıq prosesində çox sayda yanıltmac öyrənməsi və onu doğru səsləndirməyə çalışmaları şagirdlərin nitklərinin inkişaf etməsi sonradan dərslərində daha böyük uğurlar qazanmalarına səbəb oldu. Yanıltma söz savaşının məktəblərə həm sağlamlıq, həm də bilim baxımından qazandırdığı uğuru nəzərə alaraq Qafqaz TV indi də bu yarışmanı bütün Azərbaycan məktəbləri arasında keçirməyi planlaşdırır. Çünki dil yalnız ünsiyyət vasitəsi deyil. Həm də özünü ifadə formasıdır. Distant təhsildən sonra isə indi məktəblərin məhz bu yarışmaya böyük ehtiyacları var. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, oktyabrın 16-sında Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Şimal-qərb küləyi gündüz cənub küləyi ilə əvəz olunacaq. Abşeron yarımadasında gecə 14-16 dərəcə, gündüz 20-23 dərəcə istilı olacaq. Bakıda gecə 14-16 dərəcə, gündüzsə 20-22 dərəcə istilı olacaq. Atmosfer təzyiqi 163 mm civə sıuna təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Oktyobrun 16-sında Abşeron yarımadasında meteoroloji amillərin zəif və mülayim təràddüdü gözlənir ki, bu da əsasən meteo həssas insanlar üçün hal verirlidir. Azərbaycan rayonlarına gəldikdə havalar əsasən yağmursuz olacaq, lakin gündüz bəzi yerlərdə yağış yağacaq ehtimalı var. Ayır-ayrı yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16 dərəcə, gündüz 20-25 dərəcə istidir. Dağlarda gecə 7-12 dərəcə, gündüzsə 13-18 dərəcə isti olacaq.